zaman media, internet kanalı bugündən öz işinə başlayır. Yazılsın tarixə bir qızıl xətlə 45-ci ilin 9 may günü. Başlasın şiirlə, sazla, söhbətlə bu ellər bayramı, ellər döyünür. Dəyərli dostlar, bugün qələbənin 75 illiyidir. Demək olar ki, tarixində bəlkə ilk dəfədir ki, bu qələbə hərbi parasız keçirilir. Ona da səbəb bütün dünyanı cənginə alan TAC virusu səbəb olmuşdur. Buna baxmayaraq, bizim bir qisim azərbaycanlarımız imkan tapıb gəlib bu məzarlığı ziyarət edirlər. Bura mənim qərardaşlığım bu yer, Kirovski şəhərinin yaxınlığında yerləşən Siryavski Rusatı adlanır. 41-44-cü ilə qədər burada hökumranlıq edən Alman faşistləri uzun müddət demək olar ki, Leningradın bir hissəsini atəş altında saxlamışlar. Çoxlu qurbanlar verilib burada, Sovet döyüşçüləri həlak olublar. Onların sırasında bizim Azərbaycanlarımız da var. Bir qismi də adsız məzarlıqda dəfn olunurlar. Amma böyük əksəriyyətinin burada demək olar ki, adları yazılıb. İndi birazdan biz həmən yerləri ziyarət edəcəyik, gül, çiçək dəstələri qoyacaq. Ona görə də bizim də. Ninoçi у мартеновских печей не смыкала наша родина очей. Ни ночи битву трудную бери, этот день мы приближали как могли, этот день победы порохом трава. Dəyərli dostlar, mənim həm söhbətim Kirovski şəhər sakini Hidayət Əliyevdir. Hidayət müəllim, bayramınız mübarək olsun, xoş gördük, belə bir gözəl gündür. Və sizin bilirəm ki, hər il bura gəlirsiniz, amma bu illəri biraz fərqli idi. Yəni ki, geniş kütləni bura buraxmırlar, amma elə sizin və Naim müəllimin sayəsində icazı alınıb gəldik bura. Çox sağ olsunlar. Biz də buranın administrasiyasına minnətdarlığımızı bildirdik ki, bizə icazı veriblər çəkiliş aparmağa. Sizin özünüzün xatirələri var. Xahiş edirəm bu barədə bizim tamaşaçılarımıza müəyyən məlumat verirsiniz. Buyurun. Müsata. Leningradın blokadasından azad olmasının əsas məkanıdır. Burada azadır. Burada başlayıblar Leningradın blokadasını yarıb giriblər. Burada bizim millətdən də eləsi var ki, adın naməlumdur, yoxdur. Amma bizim önlərimiz, prezidentimiz, həməşə bizim qəlbimizdə yaşayan Heydər Əliyev burada Blasin abidə qoyur. Həmin gedəcək abidəyə siz də görəcəksiniz, onun köməkliyi nəticəsində o abidə qoyulubdur. İndi gedib ziyarət edirik, həm bura ziyarət edirik, həm o ziyarət edirik. Nə gözəl, bəli, dəyəri tamaşaçılar, yəni bu Sinyavski Vsata, yəni Sinyavin yüksəkliyinin ən baxımlı yerlərində bir çəkiliş aparacaq, yəni sizlər də bura barasında müəyyən informasiya malik olasınız. Gəlin, həm gedə müəllimin buyurduğu abidəyə baxaq, bir də ki, bizim Azərbaycanlarımızın uyuduğu bir yer var, nazarı. Orada biz çəkiliş yaparız. Buyurun. Dən pəbədi Orraxam rabat Əda praznik. Dəyərli dostlar, bayaq da qeyd elədiyim kimi, indi bizim operator qardaşımız hər halda göstərər. 41, 45, 44-cü illərdə burada sonradan Sovet ordusu əmən bu yüksəkliyi ələ keçirəndən sonra onların xatirəsinə gördüyünüz kimi bu abidə uzaldılıb. Biz də abidənin qarşısına tərçək dəstəsi qoyduq. Allah rəhmət eləsin, dünyasının dəyişənləri o cümlədən bizim Azərbaycanlarımız da həmən sırada var. Как шли тропою партизаны. Dəyərli Salman Media İnternet kanalının tamaşaçıları, mənim növbəti həm söhbətim Naib Paşayevdir. Naib müəllim, xahiş edirəm, özünüzü təqdim edin, tam necə, hansı bir vəzifəni daşıyırsınız burada, sonra bura barəsində müəyyən bir informasiya verirsiniz. Buyurun.
Salam əziz dostlar, mən fürsətdən istifadə edib əvvəla sizləri təbrik edirəm. Bütün Azərbaycan xalqını təbrik edirəm. Pobeda günü münasibətilə, qələbə günü münasibətilə təbrik edirəm və hər bir kəsə uzun ömür, can sağlığı arzulayıram. Mən Naib Paşayev, Leningrad vilayətində Milli Muxtariyyatın rəhbəri. Bugünkü gündə biz burada hər il bura gəlib biz ziyarət edirik. Burada uyan, yatan qəbirlərimiz, bizim həm yerlərimiz, hansı ki bunların adı məlum deyil. Burada çox insanlar tələf olub. Burada böyük bir müharibə gedibdi Sinavinə, yəni yüksəkliyində. Çox böyük bir müharibə gedib. Çox milyondan qədər insan burada vəfat edibdi, hələk olubdu. Bəli, bu da... Deməli, bizim bura gəlməyimizin məsad məqsədindən biri öz həm yerlərimizi, yəni vətənimiz uğrunda, obşu Sovet ölkəsi devrində hələk olanların abidəsini ziyarət edirik və bugünkü gündə gördüyünüz kimi burada bizim Azərbaycanımızın qəhrəman igidləri, qəhrəman oğulları burada bu məzarlıqda uyurlar, yəni buradadırlar. Bəs biz hər birinə, yəni burada rəhmətə gedən və başqa yerlərdə rəhmətə gedən hər bir həmvətənlərimizə rəhmət diləyirik Allahdan və bundan istifadə edib bütün şəhidlərimizə, Qarabağ müharibəsində döyüşən şəhidlərimizi də ruhu şad olsun, onları da biz hər zaman yadımızdan heç vaxt çıxartmamışıq, hər zaman qəlbimizdədir və onlara da rəhmət diləyirik şəhidlərimizə. Gördüyünüz kimi bu abidəni, deməli 2010-cu ildə Heydər Əliyev fondunun səyi nəticəsində burada bizim həm yerlərimiz imenna burada iştirak edib Hidayət Əliyev bu abidənin qoyulmasında bizim konsulsluğa burada yəni iştirak edibdi. Bax, beləncə bir abidə burada ucalıbdır və biz hər il 9-cu mayda gəlib burada ziyarət edirik. Bir daha hər birinizə çox təşəkkür edirəm. Sizə də Füzuli müəllim öz minnətdarlığımı bildirirəm ki, bu çətin bir anda, həqiqətən bugün çox çətin bir momentdir, çətin bir vaxtdır. Ona görə bizə icazə vermirlər hər yerdə çox kütləvi şəkildə yığılmağa. Buna görə sizə minnətdar olmalıyıq ki, yəni burada sizin avtoritetiniz, hörmətiniz bu işlərə rəvaz verdi ki, biz bura gəlib, bura ziyarət edək. Buyurun. Təşəkkür edirəm. Biz ona görə burada çox adamlar hər il olur. Burada böyük yəni kütlə bura yığılır. Azərbaycanlılarımız Sankt-Peterburq şəhərindən və başqa regionlardan bura gəlirlər. Ancaq bugünkü gündə vəziyyətlə əlaqədar olaraq, bəli, ona görə biz də məcburuq ki, qanunlara rəyət edək, istərsə hər hansı bir dövlətdə yaşamağımıza baxmayaraq, hər bir dövlətin qanununa biz rəyət eləmək bizim borcumuzdur. Sizə öz minnətdarlığımı bildirirəm, siz vaxt tapıb gəldiniz, Allah sizlərdən razı olsun, Allah bir daha şəhidlərimizə, bütün şəhidlərimizə 41-45-də və axırıncı Qarabağ döyüşlərində hələk olan bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm, Allah onların ruhunu şad eləsin. Amin. Naim əlim, yeri gəlmişkən, mən bilirəm ki, siz bu missiyanı çoxdan da daşıyırsınız, regional, belə deyək də, Azərbaycan Milli Mədəniyyət Muxtariyyətinə rəhbərlik edirsiniz. Bu yaxınlarda təsdiq olunmuşsunuz da, elə biləm qeydiyyatdan keçmişsiniz. Ümumiyyətlə, bizim tamaşaçılara gələcək işləriniz barəsində çox qısa ümumiyyətlə məlumat verməyinizi sizlərdən rica edərdim. Bizim Cəmiyyət Regional Naçalnik Kulturunun Avtonomiya Leningradski Oblastda, deməli 2016-cı ildən qeydiyyatdan keçib, Minyusdan. Mən yerli Kirovskidə, Kirovski vilayətində, şəhərində yerli, yəni, Mesni Muxtariyyatın yerli milli mədəniyyətin sədri idim. Sədri seçilib məni qardaşlar yerli həm yerlərimiz tərəfindən. Sonradansa bu yaxınlarda məni Obşu Regionalni Nasionalni Kulturun Avtonomiyanın Milli Muxtariyyatın rəhbəri Regionalni Leningrad vilayəti üzrə seçildim və Minyusdan da ofisialni qeydiyyatdan keçmişəm. Bugünkü gündə Leningrad vilayətində yəni Milli Muxtariyyatın sədri rəhbəri mənəm. Gələcək planlarımızda həm yerlilərimizi, həm vətənlərimizin hər zaman yanında olmağına. Biz bugünkü gündə böyük işlər görürük Hidayət müəllimlə birlikdə. Vilayətdə
insanlara yardımlar, bu koronavirüsle alakadar olarak biz ilk günlerden yardımlara edirik. İzleyirəm mən, Facebook dostluğumda var, orada izleyirəm. Bəli, yardımlar edirik, baxmayaraq milliyetinden asıl, nasionalistinden asıl olmayaraq, hər bir yani imkansız ailənin qapısını döyürük, bacardığımız qədər köməkliyimizi edirik və bunu edirik ki, bizim Rusiyada yaşayan, Rusiyada yaşayan xalqımızın, milli mənafiyinin xatirəsi üçün, işte bu bizim milletimiz Rus xalqından həmişə dost olub və dostunu daha da birləşməsi üçün böyük imkanlardan, imkanlarımızdan istifadə edirik ki, bizim Rus xalqından, Rus millətindən, bugünkü gündə bu gördüyümüz abidə, burada yatan bizim babalarımız Rus xalqı, OBŞU, SSR-i devleti Sovetlər üçün, Sovetlər İttifaqı üçün, bəli, Sovetlər İttifaqı üçün canlarını fəda ediblər, şəhid olublar. Biz də həmənki gün, bugünkü gündə biz çalışırıq ki, bu Rusiyada yaşayırıq, biz Rusiya Azərbaycanlılarıyıq, yəni Rusiyada yaşanır. Ancaq bizim vətənimiz Azərbaycandır, biz vətənimizlə fəxr edirik, hər zaman vətənimizin yanında, devlətimizin yanındayıq. Biz devlətimizlə bugünkü gündə ulu öndərimizin davamçısı İlham Əliyevlə fəxr edirik və onun siyasətini bütün burada yaşayan insanlar bəyənir və biz həmişə çalışırıq ki, bir daha da güclü olsun. Azərbaycan devlətinlə Rusiya devlətinin arasında böyük bir körpü qurmaq istəyirik ki, hansı ki millətlərin hər bir insanlar üçün xeyirli və faydalı olsun. Bir daha mən bu istifadə edib, sizin çəkilişdən istifadə edib, sabah bizim ulu öndərimizin ad günüdür. Mən buradan ad günü münasibəti ilə Allah ulu öndərimizə rəhmət eləsin, xalqımızı təbrik eləyirəm. Heydər Əliyev doğrudan da Azərbaycan xalqının böyük bir evladı, böyük bir öndəri, böyük bir insan, böyük bir şəxsiyyətidir Azərbaycanın. Biz onunla hər zaman fəxr eləmişik və qürur duyuruq. Allah Taala Heydər Əliyevə, Zərfə Əliyevə və Azərbaycanın Azərbaycançılığı üçün çalışan, Azərbaycançılıq üçün çalışan hər bir şəxsə, yaşayanlara can sağlığı, ölənlərə Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bayraqları bayraq yapan üstündəki qandır, torpaq, əgər uğrunda ölən varsa vətəndir. Allah cəmi şəhidlərimizi qəni-qəni rəhmət eləsin. Dəyərli dostlar, bizim hərəkət elədiyimiz bu marşrutla sağda, solda gördüyünüz bu abidələr keçmiş müttəfiq respublikaların hər bir xalqın özünün şəhidlərinin şərəfinə uzatdığı bir abidələrdir. O cümlədən qürur verici məqam da odur ki, onların sırasında bizim Azərbaycanımızın da uzatdığı, öz şəhidlərinin şərəfinə uzatdığı abidə var. Yəni, Azərbaycan xalqının hələ canlı tələfat verməyi bir yana, müharibə dövründə bizim Azərbaycanımız Sovet dövlətinə, ölkəsinə, cəhbiyə 75%, 80% yanacaq göndərib. Bu cümlədən də sürtkü yağları çox böyük göstəricidir. Nüsrət Kəsəmənlinin bir şeiri vardı, deyir, oynamaq olmazdı çiçəklə, güllə. Onu ana vətən araylayırdı. Cəbhədə birinə atılan güllə arxada bir nəsli yaralayırdı. Həqiqətən ağır illərdən Azərbaycan xalqı, cümlədən də Sovet xalqı üzə açıqdı. Allah şəhidlərimizi rəhmət eləsin. Dəyərli dostlar, bizim gəldiyimiz indi bu məkan Nevski Petəçok adlanır. Demək olar ki, Leningradın blokadasının yarılmağında bu yerin müstəsna xidmətləri olub. Demək olar, blokada buradan yarılıb. Bax, gördüyünüz bu sahənin hər qarışı insan qəbirləri ilə, insan sümükləri ilə doludur. Çünki deyir ki, müharibə dövründə görənlərin danışığından, ümumiyyətlə tarixi oxuyanda, burada deyir, meyidlər üst-üstə qalaq-qalaq olub belə. Onların bir qismi sonradan aparılıb bu qəbirlərin, bayaq olduğumuz Sinyalinski Vısatada dəfn olunub, qalanları isə ekskavator qazılıb, dövrün texnikasından istifadə olunub və 300 nəfər, 500 nəfər bir yerdə olmaqla bu torpaqda hamısı bastırılıb. Gəlin, növbəti addımda digər tarixi hadisələrlə şahid olaq. Bizlə qalın. Poligli kagda А превратились в белых журавлей. Они до сей поры с времен тех дальних
летят и подают нам голоса. Не потому так часто и печально мы замолкаем, глядя в небеса. Dəyərli dostlar, bayaq da qeyd elədiyim kimi gördüyünüz bu terasada sağda solda məzarlıqlardır. Yəni hər bir müttəfiq respublika Sovet dönəmində, hansı ki biz qardaş respublikalar sayılırdıq, öz dünyasını dəyişən şəhid olanların şərəfinə abidə uzaldılır bu cümlədən. Bizim Azərbaycanlarımızın şərəfinə də bu Nevski Petaçokda gördüyünüz bu abidə uzaldılır. Biz bunu burada uzaldanlara dərin minnətdarlığımızı bildiririk. Allah can sağlığı versin hamısına. Azərbaycan həmişə özünün oğul və qızları ilə qürur duyub. Bu cümlədən də böyük vətən müharibəsi illərində rəşadət göstərən oğul və qızları ilə. Allah təala o günü qismət eləsin ki, həmən rəşadəti, həmən uğuru biz Qarabağ torpağında qazanaq. Allah təala bizi həmən torpaqda görüşdürsün və qələbə günü birlikdə qeyd edək. Dəyərli dostlar, bayaq qeyd elədiyim kimi artıq biz gəlmişik Nevski Petaçok deyilən bir məkandayıq. Mən buranın tarixi barəsində qısa da olsa Naim müəllimə müsahibə götürmək istəyərdim və istəyərdim ki, Naim müəllim bizim tamaşaçılarımıza bu barədə informasiya versin. Naim müəllim, çox xahiş edərdim, mümkünsə qısa formada burada Sovet əskərlərinin, o cümlədən bizim azərbaycanlılarımızın göstərdiyi rəşadət barədə qısa məlumat verəsiniz. Buyurun. Bir daha salamlayıram. Deməli, burada bayaqların biz Sinyavinə yüksəkliyində çıxış etdik, danışdıq o Sinyavinə haqqında, orada keçən döyüşlərdə. Bura Nevski Petaçok deyilən bu gördüyümüz bu yerdə böyük bir müharibə, böyük bir qırğınlar gedibdir. Bax, burada diyandığımız hər bir yerdə, yəni qəbirlər var. Burada kütləvi şəkildə insanlar burada qırılıblar. Ən böyük qırğın burada Petaçokda olub ki, hansı ki burada prerif, yəni blokada buradan yarıb keçiblər burada şəhərə buradan imin yarıb keçiblər blokadanı. Deməyim odur ki, yəni burada hər bir Sovetlər Respublikasından hər bir insanlar burada döyüşüblər, Özbəkistandan, 15 Respublika bildiyiniz kimi olub hər birisi fədakarlıqla hər bir insanlar burada döyüşüblər. Bu gördüyünüz Pamyat Nik, yəni bunu bizim hörmətli Leyla Əliyeva, Leyla xanımın təşəbbüsü ilə Heydər Əliyev fondundan düzəldilibdir. Leyla imenli Leyla xanım Əliyevanın rəhbərliyi ilə bu pamyatniki kest Azərbaycanlılarımızın, döyüşən Azərbaycanlılarımızın rəhmətə gedən xatirəsini əbədiləşdirmək üçün. Xatirəsini əbədiləşdirmək üçün, bəli, burada bu təşəbbüsü ilə bu pamyatniki qoyublar burada. Sağ olun, dəyəri dostlar. Bilsin, ana torpaq, eşitsin vətən, müsəlləh əskərəm mən də bugündən. Bu sətirlərin avtoru, müəllifi bizim ölməz şairimiz Səməd Vurğundur. Böyük vətən müharibəsi illərində bu sətirləri qələmə alıb yazıb. Bəli, bizim qələbəmiz irəlidədir. Çünki Azərbaycan xalqı həmişə dünyaya qəhrəman övladlar bəxş eləyib. Və çox istəyərdim ki, elə yaxın vaxtlarda bu qələbəni biz artıq Azərbaycanımızın gözü olan, ürəyi olan Şuşa qalasında qeyd eləyək və hər bir-birimizi orada təbrik edək. Sağ olun, sağlığına qalın. Kirovski şəhərindən mən, Füzuli Cavadzadə, Sədail Həbibov və Ülviyə Cavid sizlər üçün. Sağ olun, sağlığına qalın.